Neçə vaxtı bu nömrəyə zəng edirəm, sosial ekspresiya, yəni nömrəsinə zəng edirəm. Yəni mənə imtina vermək səbəblərini öyrənmək istəyirəm. Pensiya ilə bağlı müraciət edirəm Zərifə Əliyeva klinikasına. 3 dəfə Zərifə Əliyeva klinikasında olmuşam. Bir dəfə getmişəm, mənə onlar deyiblər ki, sənə pensiya düşmür, gözün faizi yaxşı olduğuna görə. İkinci dəfə getmişəm, yəni Zərifə Əliyeva klinikasına. Yenə də deyiblər ki, yəni dərəcə 006-dır, mümkündür. Üçüncü dəfə Mehriban Əliyeva fonduna və Səhiyyə Nazirliyinə zəhli səsdən, yəni zəng eləyərək ora müraciət eləmişəm. Ondan sonra onların, yəni iki tərəfli məktubunu Zərifə Əliyeva klinikasına Səbinə Məclova yollayıblar. Ondan sonra mənə rəy veriblər 004%, yəni rəy veriblər ki, sənə pensiya düşür. Yəni mən də bununla bağlı Göyçay Mərkəzi Xəstəxanasına gəlmişəm. Burada komissiyadan yoxlanmışam. Burada komissiyanın cavabı mənə dediklərinə görə sənə pensiya düşür. Bununla da bağlı təzindən VİTEK-ə biz göndərmişik. VİTEK də mənə imtina verib ki, sənin verdiyin sənədlər tam doldurulmayıb. Mən də bunu maraqlanmaq istəyirəm. Nəyə görə doldurulmayıb? Mənim doktorum burada mənə deyir ki, sənin bütün sənədlərin doldurulub və göndərilib. Yəni bununla baxmayaraq mənim sənədlərimə, yəni imtina verilib, mən öyrənmək istəyirəm ki, nəyə görə belədir. Gözümlə bağlı bir şey məndə olaraq mən pensiyaya çıxa bilmirəm. Yəni kasıb ailəm bir oğluyam, iki Azərbaycan oğlu var mənim. Yəni bunun üçün gələcəyim onlar əskərləridir. Yəni bunun üçün mən nəyə görə gözüm yəni zəif ola, bir gözüm tamamilə mənim yəni görmür. Həqiqətən də görmür. Bunu bütün Azərbaycanda komissiyalar hər bir şeyi yoxlasın. Zərifə Əliyeva klinikasında, yəni VİTEK-də Zərifə Əliyeva klinikasında da bunu konsinyum eliblər, 11 dənə komissiya yoxlayıb mənim deyiblər sənin abala gözün yarımır, gözündə əsmə var, gözündə falan şey var, gözündə zəifliyin var. Sənə pensiya düşür. Nəyə görə mənə pensiyaya vermirlər? Nəyə görə səbəbin öyrənmək istəyirəm. Bununla bağlı hər yerə müraciət eləmişəm, hər yerə bildirmişəm. Bunun üçün mən pensiyaya çıxmıram. Mənim ikim balam var. Yəni özüm də bunun üçün fəaliyyət işləyirəm. Mənim maaşımla da ailə dolandıra bilmirəm.